başı kalarmıda karışmış aydan başka bir heyvana keçirik, donuza. Donuz ikrah doğrucu heyvandır. Səsi də, görünüşü də, qidalanması da bunu hamı bilir. Elə onun ətini bəhbəhlə yiyənlər özləri də. Amma donuz başından böyük qələt eləmək də olmaz axı. Bu qəzəbli insanları başa düşmək olar. Onların Allah evi adlandırdıqları müqəddəs məkan təhqir edilib. Bunu edənlər isə müsəlman olmayanlardır. Müsəlmana qan haram buyurulub. İllahdakı bu donuz qanı ola. Nə deyirlər desinlər, bircə o murdar heyvanın adını tutmasınlar. Donuz başını məscidin qapısına asmaq, müsəlmanın heysiyyatına toxunmaq, onu təhqir etmək deməkdir. Gürcistanın Kabulet rayonunda məscidə donuz başı asanlar, xristiyanların dini dözümsüzlük göstərən hissəsidir. Donuza İslamın münasibətini çox yaxşı başa düşən provokatorlar bu adımı elə belə atmayıblar. Onlar reaksiyanın çox sərt olacağını dəqiq bilirdilər. Bura isə artıq başqa bir münaqişə ərazisidir. Adigini'de məscidin sökülüb yerində kitabxana tikilməsi qarşı durma yarattı. Təbii, insana kitab da lazımdır. Əli kitablılar deyəndə həm də iman əhli nəzərdə tutulur. Müslümanın İncilə, Tövrata, Zəbrə münasibətinin cavabını ayrı-ayrı xristiyanlar Quranı yandırmaqla, Məhəmməd Peyğəmbəri təhqir etmək üçün çəkdiyi filmlərlə cavab verir. Bütün bunun cavabında müftülər qalüs-sələmə, sülh çağırışı edirlər. Amma eyni zamanda burada üçüncü qüvvələrin barmağının olmasını da istisna etmirlər. İsa aleyhisselam haqqında konuştuğumuz zaman biz ne hatırlıyoruz? Yani ruhullah, yani Allah subhanahu wa ta'ala ona ruh verdi. Lakin Resulullah sallallahu aleyhi ve sellem hakkında konuştuğumuz zaman Habibullah diyoruz. Yani ne demek? Allah'ın sevgili dostu, sevgili dostu, sevgili kolu. Yani muhabbet bizim dinimizin aslıdır. Мы призываем все ответственные лица. Biz Gürcüstanın bütün dinlerden olan rəhbərlərini bu hadisələrə qiymət verməyə, sülhə, qarşılıqlı inama çağırırıq. Dindarların inanc yerlərinin dağıdılması, təhkir olması, ibadətlə məşğul olmaq hüquqlarının pozulması yol verilməzdir. Dindarlar bir-biri ilə dil tapa bilərlər, əgər onlara siyasi ambisiyalarını, məqsədlərini yerinə yetirmək istəyən şəxslər mani olmasa. Bizə yaraşmayanı bizə onlar yaraşdırdılar. Biz bu deyilik. Biz bu dövlətdə ən sağlam düşüncəli və ən vətənpərvər vətəndaşlarıq. Çox təəssüflər olsun ki, bunu istər keçmişlər, istər indiki hakimiyyətdə bunları anlamaq istəmirlər. Yəni, bu düzgün xətt deyil burada yaşayan müsəlmanlara qarşı. Son zamanlar dövlətimiz tərəfindən burada Gürcüstanda yaşayan müsəlmanlara ciddi bir addım atılmışdı. Yəni, biraz büdcə ayrılmışdı, məscidlərin qeydiyyatı, bunlar hamısı həyata keçmək üzrədir. Bu yaxınlarda 21 məscid artıq tam Gürcüstan Müsəlmanlar İdarəsinə verildi. Yəni, bu halları istəməyənlər görsənək ki, daha çoxdur. Politoloqlar bu məsələdə Gürcüstan hakimiyyətinin cəzasızlıq siyasətinin dinlərarası qarşı durma yaradanların əlinə fürsət verdiyini düşünür. Azərbaycanla sərhəddə yaşayan müsəlmanlar illərdir ki, məscid dikə bilmir. Amma o halda ki, məscid sökülür, minarənin götürülməsi baş verir. Bu, ona işarədir ki, Gürcüstanda etnik siyasi proseslər gedir. Məsələ bundadır ki, Saakaşvilinin vaxtında hamı bilirdi ki, belə hallara yol verilərsə, o ağır cəza alacaq. Bugün isə bu qayda praktik olaraq işləmir. Deməli, problem idarə etmədədir. Gürcüstan hakimiyyəti xristiyan və müsəlmanlar arasında baş verən qarşıdurmaları araşdırmaq üçün komissiya təşkil edib. Başnazir İrakli Qarbaşvilidən sonra Gürcüstanın dövlət naziri Baata Zakireşvili də əhaliyə müraciət edərək ölkə vətəndaşlarını digər dinlərin nümayəndələrinə hörmət etməyə çağırıb. Biz ictimaiyyətə, həmçinin xristiyanlara xatırlatmışıq ki, siz bu ölkənin vətəndaşlarısınız və digərlərinə hörmət etməyə borcunuzsunuz. Mən bunu başqalarım, məsələn, müsəlmanlar üçün də keçərli sayıram ki, onlar da Gürcüstan vətəndaşlardır. Gəlin bu məsələləri daşla, kəsəklə, yaxud polisə təzyiqlə deyil, masa ətrafında əyləşərək müzakirə edək. Əgər biz bu ölkənin vətəndaşlarıyıqsa, bu vəziyyətlərdən ümumi çıxış yolunu tapmalıyıq. Rəsmi statistikaya görə Gürcüstan əhalisinin təxminən 10%-ni müsəlmanlar təşkil edir. İndi Gürcüstan Nietzsche'nin təbiri ilə sübut etməlidir ki, sonuncu xristiyan zühur etməyib və o, digər qardaş dinlərə dözümlü yanaşır. Qardaş isə qardaşının başına and içər, donuz başına deyil. Azərbaycan və Gürcüstanın taleyində bir ortaq donuz var. Bu donuzu da Hüseyin Kavidin əsərində sevdiyi Gürcü qızı Xumarın xətirinə Şeyx Sənan otarırdı.
Şeyh bunu sevgisinden eləmişdi. Gürcistan'da isə bunu nifrətdən eləyirlər. Ola bilər ki, Gürcistan'da kimlərəsə elə gəlir ki, domuz başı ikonadır. Amma bir nəfər də çıxıb ortalığa, onlara başa salmalıdır ki, məscid kilsə deyil. Salamat qalın.